Salam dəyərli izləyicilər. Yenə mən Bəhruz gözəl bir möhtəşəm bir lavanda yataq dəstini sizə təqdim edirəm. %100 təmiz pambıqdır, Azərbaycan məhsuludur. Bantikli iki yastıq üzü gözəl bir məhsul. Dekorla istədiyiniz fasonda tikilir sizin üçün. Xanımlar, gözəl bir məhsuldur, Azərbaycan məhsuludur. Baxın, həqiqətən də %100 təmiz pambıqdır. İstədiyiniz ölçüdə bizə sifariş edin, gözəl bir məhsullardan sizin üçün təqdim edim. Buyurun sizə yaxından parçanı tanış edeyim xanımlar. Baxın, bax bu bunun bantikidir. Düzdür, mən bu bantiki mən vura bilmirəm. Xanımlar gözəl şəkildə bantik vura bilir. Baxın, bu parçanın özü. Və bunun öz uyğun sətini ilə birlikdə istəsəniz buna uyğun olaraq bu yaşıl rəngdə fokuslansın telefon. Yaşıl rəngdə də edə bilərsiniz mələfəsini xanımlar. Gözəl bir şəkildə istifadə edə bilərsiniz. 10 illərlə bu məhsul xarab olmur. %100 təmiz pambıqdır. Gözəl Parisli lavandalı yataq dəstini bizə sifariş edə bilərsiniz. Rayonlara çatdırmamız var. Bölgələrə istədiyiniz bölgələrə çatdırmamız var. Və ən əsası odur ki, mələfəsi istədiyiniz xanımlar şikayət edir ki, mələfəsi alırıq, balaca çıxır. Bizdə xeyr, bizdə mələfələr yeşik olur. Razmeri 2,20 2 metr 40 santa. İstəsən 3 metrəyə qədər də edə bilərsiniz xanımlar. Zəhmət olmasa sizdən bir ricam odur ki, videonun sona qədər baxın və videonu bəyəni edəsiniz, paylaşım edin ki, gözəl bir şəkildə hər kəsin qarşısına çıxsın. Dekoru yataq dəstidir, %100 təmiz pambıqdır xanımlar. İstədiyinizi bantiki də sizə bir daha göstərim. Bantikin də baxın qalınlığına, enliliyi hardasa bir 6-7 santdır. İstədiyiniz şəkildə, gözəl şəkildə bizə sifariş edin. Gözəl məhsulları qapınıza qədər çatdırmamız var xanımlar. Harda var belə çatdırma. İstədiyiniz ölçüdə bizə etibar edin. Gözəl şəkildə sizə tikib ünvanınıza çatdıraq. Baxın xanımlar, uzaqdan sizə göstərim bunu. Gözəl yataq dəstidir. Paylaşım edin ki, gözəl məhsullardan siz də yararlanasınız. İstədiyiniz başqa çeşidlərdən hansı çeşid istəsəniz bizə etibar edib gözəl şəkildə sizə təqdim edə bilərəm. Məhsul haqqında da sizə göstərim. Zəhmət olmasa baxa bilərsiniz. Azərbaycan məhsuludur. 100% kotondur. Yerli məhsuldur. Rəng çıxmayan, tiftik etməyən. Bunun yuyulma qaydasını da bizdən soruşa bilərsiniz. Xanımlar aparır, deyir ki, rəngi çox çıxdı, rəngi tiftikləndi. Elə şey olmur, qətiyyən olmur. Rahat istifadə edə bilərsiniz xanımlar. Ünvan Sədərək Ticarət Mərkəzi 4 ilə 5 arası 7-ci korpus. Profildə telefon nömrəm var. Zəhmət olmasa profildən telefon nömrəmi götürüb bizimlə əlaqə saxlaya bilərsiniz xanımlar. İstədiyiniz ölçünü sifariş edin. Gözəl şəkildə sizin üçün tikib göndərək xanımlar. %100 təmiz pambıqdır. Hər birisi Azərbaycan istehsalıdır bunlar da. Yəni bu da Azərbaycan istehsalıdır. Bu da. İkisi də Azərbaycan istehsalıdır. Yox. Bunu başqa məhsulu yerin məhsulunu Azərbaycan sətini ilə qatışdırmır. Xeyr. Hər birisi ikisi də Azərbaycan məhsuludur. 100% təmiz pambıqdır. İstəsəniz sizə zamokun yerində göstərə bilərəm. 1 metrəlik zamok qoyulur. Baxın. Gözəl şəkildə 1 metrə zamok qoyulur. İstədiyiniz ölçüdə bizə etibar edin. Gözəl şəkildə tikib sizə çatdıraq xanımlar. %100 təmiz pambıqdır. Baxın xanımlar. Gözəl bir məhsuldur. Həqiqətən də uzaqdan sizin üçün gözəl şəkildə tikib sizə çatdıra bilərik xanımlar. Baxın, baxın, %100 təmiz pambıqdır. Yerli məhsullardan istifadə edin ki, gözəl məhsullardan siz də istifadə edə biləsiniz. Buyurun, bizə etibar edin. Telefon nömrəmizdə qeyd etmişəm. Profildən götürə bilərsiniz.